Şükür Xəzərin qovşağıdır Neftçala, sərvətlərin qaynağıdır Neftçala. Qəhrəmanlar yetişdirib bu qala, Türkün tarix mənbəyidir Neftçala. İlk adını səyyahlardan alıbdı, keçmişində çox savaşlar olubdu. Qədim kurgan Dirov dağda qalıbdı, xəritədə Muğandadır Neftçala. Yurtda dağ çox, biz yaşarıq düzündə, arayarıq, axtararıq izində, sahil boyu çox tapıntı üzündə, açıqlayar sirlərini Neftçala. Taxıl, pambıq, çox neymətdən payı var, göy sularda sərvəti var, adı var, baxsan dərin, çox mənbədə yeri var. Şah babamın qışlağıdır Neftçala, gəzsən onu oyma qoymaq görərsən, yaşıl söyüd yollarını sevərsən, mehribandır insanları sezərsən, hər sınaqda birincidir Neftçala. Gənclik yolu uğurludur, mətindir, axsaqqaldan öyrənməsən çətindir. Şərq hissəsi Xəzərin sərvətimdir, kiçik qartal bənzəyişli Neftçala. Od ölkənin od soraqlı övladı, Zakir kimi, Samit kimi qoy adı, neçə şəhid qəhrəmanın var adı, yenilməzdir, fəxarətdir Neftçala. Yod bromu çox ölkəyə səs salıb, sənayesi bax yenidən canlanıb, balıqçılıq nohur-nohur yaranıb, tarixinə çox bağlıdır Neftçala. Mən demirəm çox alimlər söz açıb, 18-də erməni kürdən qaçıb, Nuru Paşa bu yurdumda ad açıb, şəhid məzar and yeridir Neftçala. Arzularam inkişafı çox olsun, vətənimiz qoy gülüstan yeri olsun, sərvətləri hər zamanda bol olsun, el gözündə uca olsun Neftçala.